Adım Fəxridir, ixtisasca hüquqşünasam. Bir insan olaraq iş prosesində, həyatda həmişə qarşıya məqsədlər qoymağı, problemləri həll etməyi, çətinlikləri aradan qaldırmağı, maneələri dəf etməyi xoşlayıram. Triatlon idman növündə də məni cəlb edən bu xüsusiyyət oldu. Burada bütün idmançıların, bu idmanla məşğul olan hər bir şəxsin qarşısına qoyduğu ən əsas vəzifə Iron Man olmaq, dəmir adam olmaqdır. Triatlonla ardasa bir ildir məşğul oluram. Qərara gəldim ki, yarı Ironman etmədən birbaşa tam Ironman edim. Alınarsa, keçə bilərəmsə bu distansiyanı çox xoşbəxt olaram. Əlbəttə ki, işdən olan dəstək, cəmiyyətdən olan dəstək, insanın özünün daxili inamı, gücü bu məsələ üçün çox əhəmiyyətlidir. Ancaq digər mühüm məsələ ondan ibarətdir ki, mütləq ailədən də bu məsələyə çox böyük dəstək göstərilməlidir. Ironman yarışlarına hazırlıq ciddi planlama tələb edir. Bu yarışlara hazırlaşmaqdan ötürü gərək həyat yoldaşın və yaxud da ki, ailən buna ciddi dəstək olsun. Triatlon hər birimizə imkan verir ki, xüsusən də hər hansı bir yarışa hazırlaşırsansa, məşqlərini, gündəlik proqramını, gündəlik həyatını daha peşəkar səviyyədə qurasın. Hər gün səhər, hamıdan əvvəl saat 5-də, 6-da durmaq, məşqə getmək, kimisə evdə yuxudan eləmək və bunların da anlayışla qarşılanması əlbəttə ki, çox əhəmiyyətlidir. Yaxşı yağır əslində. Bu elə də uyğun deyil. Velosped üçün xüsusən. Ona görə ki, döngələrdə velosped sürüşkən olur. Bir ildir. Səhər saat 4-də oyandım. Bir il. Evdəkilər artıq mənə də uşaq kimi yanaşır. İki qızım var, Mədinə və Ayşə. Mən də yoldaşımın üçüncü uşağı olmuşam. Mən həmişə çalışmışam ki, peşəkar inkişafla bərabər hər hansı ciddi hədəflər qoyum həyatımda. Bu istər təhsili artırma ola bilir, istərsə də idman. Biz idmançıların imkanı var ki, fərdi şəkildə məşqçilərlə ünsiyyət edə bilək, proqramımızı təşkil edə bilək. İstər məşqlər, istər qidalanma, istər planlama daha üst səviyyədə, yəni daha peşəkar səviyyədə həyata keçirir. Triatlon sadə olduğu qədər də eyni zamanda çətinlikləri var. Ancaq bu çətinlik gərək heç kəsi qorxutmasın. Ayrı-ayrılıqda götürdükdə üzüklük, velosiped, qaçmaq hər bir kəsin lap uşaqlıqda, gənclikdə və ya indi də məşğul olduğu idman növləridir. Sadəcə bunları harmonik olaraq birləşdirmək və xüsusi təlim proqramı əsasında bu işlə peşəkar səviyyədə artıq məşğul olmaq lazımdır. Bütün bunlar olmadan bu məqsədə nail olmaq mümkünsüz olardı və çox uzun müddətli təlimlərin nəticəsində buna nail olmaq mümkündür. Buna da davam gətirmək üçün mütləq insanda çox güclü dəmir iradə, mənəvi və fiziki güc tələb olunur.
triatlon idman növü ilə məşğul olmaq eyni zamanda müəyyən resurslar tələb eləyir. İş yerində ətrafdakıların münasibəti də bundan ötürü çox vacibdir. Vəzifəm məsuliyyətli bir vəzifədir və üzərimə ciddi bir məsuliyyət də düşür. Ona görə iş, ev və idmanın doğru tərzdə planlamalıyam. Bu həm çətin, eyni zamanda mən bundan həzz alıram ki, bu cür çətin bir proqramı idarə edə bilirəm. Mən işə də gedəndə çalışıram ki, tam fokuslu fəaliyyət göstərim. Artıq heç bir digər məsələlər barədə düşünməyim. Bu olmazsa, təbii ki, işi də görmək mümkün deyil. Və hesab edirəm ki, mənim peşəkar inkişafımda PMD-yə qoşulmağın çox böyük, əhəmiyyətli təsiri olub və olacaqdır. Triteraya dəstək, bu düşünürəm ki, çox sistemli xarakter daşıyır. Bizim özümüzün, yəni şirkət əməkdaşlarının da beynəlxalq tədbirlərdə iştirakına dəstək olur. Triatlon müxtəlif idman növlərini birləşdirdiyi kimi müxtəlif ölkələrdən olan insanları da bir-birlə birləşdirir. Bu, həm yarışlarda iştirak etməklə dünyanı gəzmək imkanıdır, görmək imkanıdır, həm yeni dostlar qazanmaqdır, köhnə dostlarla görüşmək imkanıdır. Triatlon bütün yaş qruplarından olan insanlar üçün əl çatan bir idman növüdür. Bundan başqa triatlonda olan gözəllik də hər bir kəsi cəlb edir. Həm yarış iştirakçılarını, həm azarkeşləri. Əgər bu idman növü ilə məşğul olursansa, heç bir çətinlik səni qorxutmamalıdır. Triatlonla məşğul olun, şübhələnmirəm ki, bu sizin həyatınızın çox mühüm bir hissəsinə çevriləcəkdir. Mən hesab edirəm ki, ölkəmizdə triatlon idman növü geniş bir səd alacaq. Artıq bununla əlaqədar startlar, yarışlar keçiriləcək. Və mən də çox arzu edirəm ki, belə bir idman yarışına qatılım və iştirak edeyim.